Neçə yaşın var Günəş? 6. Maşallah, ev hansı tərəfdədir? 2. Hə, uzaqdadır, yaxında? Uzaqdadır. Uzaqdadır ev? Bu tərəfdədir. Bu tərəfdədir. Belə piyada gedəcəyik. Elə? Bəlkə piyada getməyək, maşından gedək. Hə? Minək maşına, deyək görək. Bizi də götürərsiniz. Bax, bu qızın adı Günəşdir, balaca Günəş. Gedirik Günəşgilin evinə qonaq. Günəş, gəl. Otur, gedək. Ev hansı tərəfdədir? Evi göstər, görürüm. O tərəf gedəcək. Hə, sən bu yolu piyada gəldin. Hə. Gəldin ki, bizi qarşılayasam. Əhsən sənə, görürsünüz? Gəlib ki, biz yolu azmayaq. Gələk onların evlərini tez tapaq. Görürsünüz necə ağıllı qızdır? Bax, mənim Günəş balam belə ağıllıdır. Günəş, görürsünüz, bizi gətirdi evlərinə. Gəl Günəş, gəl. Eviniz buradır. Ay, bax, bura. Daha görürsünüz divarı. Yerdən partlayıb gedirək, Allahın olsun. İlan, bax, o div o evdə dolur. Yayda. İki ilanlar. Bax, bu evdə yaşayırdım, xanım, indi toyuq saxlayıram. Bax, bu evdə yaşayırdıq. Bu evə baxın, xanım, bax, belə uçdu anamın üstünə. Görürsünüz oranı. Hə. Sonra məcbur olduq, gəldik bu balaca otaqda qaldıq. Demək, siz bu evdə yaşamısınız? Bəli, bəli. Yəni, ev demək olmaz da. Yaxşı, bunlar da bizim... İndi burada yaşayırsınız? Bəli, indi bax burada yaşayıram. Qardaş indi bu otaqda qalırdılar, köçüklər. Aha, indi bu evdə yaşayıram. Bu mənim qoxunamdır. Bura mənim həm qoxunamdır, həm hamamımdır. Qızım, bax burada simizdirirəm. Külək əsəndə oradan evin içinə bir külək gəlir ki, çöldə o çovğun olandakı səslər dəyir bir-birinə. Bax, bu evdə elə bir şey. Bax, xanım, ilan yuvası sizə göstərəcəm. Necə ilan yuvası? Bax, keçdiyi yeri. Bax, görürsünüz, bura su tökülübdə deyə dayanıb. Bax, burdan ilan. Bax, görürsünüz, torpaqdır. Ve buradan gəlir, elə? Bax, buradan gəldi. Yəni, burada ilanları görmüşsün, elə? Bəli, bəli, evin içində öldürmüşəm. Xanım, bax, mənim qızım burada oturmuşdu. Bax, burada. Orada televizor açırdım, birdən bir qədər. Ana ilan! Bax, ilanın yerinə baxın. Hə. Görürsünüz, bax, bax, bax. Bax, buradan da çıxır. Uşağın nətər getdi, yıxıldı, ona ağız, göz, hamısı parça-parça oldu. 2 il bundan qabaq, hələ deyirəm. Bu gürzədir, xanım. Bəli, bəli. Bu gürzədir, Abşeronun ən zəhərli, ümumiyyətlə, gürzə ən zəhərli ilandır. Bax, bunu mən evin içində, bax, şam gördü ilan, bax, buydu, bax, bu ilan. Bəli, bax, bu ilan. Demək, bu ilan bu evdən çıxır. Bəli, bəli, bax, bunu da, bax, görürsünüz, burada öldürmüşəm. Bax, bax, burada, bax, gördüm ki, bura nəsə belə bir rəngli bir şey var, bax, burada dibdə. Hə. Baxdım ki, ilan. Öyle yatmışdı, özün kölgə, özdə başını, görürsünüz, tramoy başını o əzdim. Necə qorxmamısınız onu bunu? Neyiniyim, anayam, uşağım. Uşağa görə. Bəsini, uşağıma görə hər şeyini yaram. Ona görə deyirlər, bax, analar övladına görə şirin də qarşısına çıxar. Tamam, hələ bir gün, qardaşım günüm burada şifaneri var, paltarı yığmışıb, şifaneri açırdım, uşağa gedirəm. İlan düşdü yanımın altına, inanırsınız, mən o ilanı əlim alıb, elə vurdum divara. Nədə uşağımın? Qeydiyyatındasınız? Bəli, müvəqqəti olaraq, qaçqınıq. Hansı rayon? Qubatlı rayon. Qubatlı rayondan müvəqqətli açıqınıq. Bəli, xanım, bəli. Bəs bu ev özəl bir ev yoxsa necədir? Bu ev Məsxədi Türklərin evidir. Onların tikdiyi evdir, qoyub getdilər, biz də bir qaçqın kimi yığılmışıq. Nəsə, təmiri üçün, bax, müraciət eləmişsiniz ki, evdə ilanlar olur. Xanım, bəli, bəli, axşam məktəbdən gəlir, əyaqlarını istəyir, suya qoyuram, ana, nə olar deyir, ölürəm əyaqlarını. Revmatizm almışaq. Revmatizm üçün müalicə elətdirirsiniz? Elətdirmişəm, amma indi yox, son. İndi biz onun müalicəsini, gəl, görmürə güləş. Bir də ürəyində problem var idi. Aha, ürəyində nədə problem? Boğazında çox ət var idi, deyə dedilər, ondan da bilmirəm. Həkim dedi. Ətini kəstirmişəm. Aha. Amma vurmuş, artıq ürəyinə vurub, əyaqlarına vurub. Onda deməli, günəşin həm ürəyini bir müayinədən keçmək lazımdır. Bir də ki, xanım, bax, birdən-birə əlləri qıpqırmızı səpir, indi az səpir də, tumurcuq-tumurcuq su verir.
Su verir de. Su verir. Tumurcuk bak bile. Buralar var ha. Kıp kırmızı. Ayağının altında da olur. Ayağının altında da olur. Baba sepi bir şey bakın. Görürsünüz. Bu şey septi. Ayağının bak, altında. Ayağının altında neden da olur. Neden sonra olur bile? Bilmirəm ki. Hiç birden bire bir de görürsünüz birden ki olur. Birden Günlere karşı ümumi analiz yok, verilmez. Yok, ümumi analiz verilmiyor. Başlaştım. Onda güneş o sepkilerine göre gerek ümumi analizden geçsin. Bəli, bəli. Hem de ayaklarını da ağrılarsın. Bəli, bəli, bəli. Demek ki o boğazından sonra yer. Bəli, vurup ayağına bir de ürəyinə reumatizm. Deməli, ürək bir kardiyologun yanına biz gedərik. Bir de elleriyle bağlı yəqin ki dəri həkimi. Dəri həkimi lazım, bəli. Güneş, ellerin ikisini de aç kızım. Aç kızım. Ellerin ikisini de aç. Sen alıp bu kremle vuracağım. Bak, deməli, güneşin ellerinde, bak beləcə. Gözlə də görünür elə. Bax belə qırmızı səpkilər. Günəş əllərini çi qaşınır. Hə? Mən belə başa düşürəm ki, bax sizin bu ya sizin evinizin kənarları baldır, xanım, təmir olunmalı. Mümkün deyil. Ki... Oradan ki su süzmür, gəlmir kənddən su. Bax burdan verir. Bax görürsüz? Hə. Çanaları görürsüz? Allahın nuru palçıq olur bura. Bir de yağış yağanda gəlin göstərəcəm. Bak buradan süzür hanım, hələ də palçıq kimidir, görürsünüz bak. Ev tamamilə nəmişliyin içərisindədir. Bərbat dinlədim, mən özüm asma xəstəsiyim, bak bu evdə olmuşam. Bəs bildim, Nailə xan, bəs günəşin atası yoldaşı? Günəşin atası bizim zaksımız olmuyor, yəni. Qeyri-rəsmi. Qeyri-rəsmi də ama atasının adınadır. Aliment ödüyür, belə ödüyür. Soyadı kimindir günəşin? Atasının. Atasının, bəli, bəli. Atası deməsi. Xanım, heç o aliment ödəməsi ondan yaxşıdır. Yəni hər gün qırğın qiyamat. Ayda bir də görürsünüz ki 20 manat, 30 manat, 40 manat, belə 50 manat belə ödüyür. Bəs özü harada yaşayır? Bilmirəm. Yox. Bilmirsiniz. Yox. Anan incidir hə günəş? Bə. Sənə də heç nə alıb gətirmir? Xeyr. Və sən demirsən ata mənə də sən oyuncaq al, paltar al. Demirəm. Demirsən, niyə? Mən buradan üzümü tuturam. Adı deməli Şahvüqar oldu. Şahvüqar. Bax qızının 7 yaşı var. Bax qızının aliment pulunu əgər vaxtlı vaxtında ödəsəm, o da ürəyi istədiyini anasına söyləyər, ana da onu alar. Heç qızının xəstəliyi ilə belə məşğul deyilsən. Qızının ürəyində problemi var. Qızının reumatizmadan əziyyət çəkir. Bax, bu evdəki sənin qızın, 7 yaşında qızın bu evdə yaşayır. Bu evin hər tərəfində ilanlar var. Sənin necə ata olaraq ürəyin dözür ki, ilanlarla bir yerdə sənin qızın yaşayır. Başqa bir ata olsa gələr o evin dört bir tərəfini tikər, düzəldər, bütün o ilanın gələn yuvalarını, deşiklərini tutar ki, onun balasına burada xətər toxunmasın. Bir düşün.